Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində yeni bir həyət evimiz çıxıb satışa. Gördüyünüz bu həyət evidir. Həyətinə baxaq. Həyətə giriş burdandır. Darvazanın çöldən qarşısında bir maşınlıq parkovka yeri var. Bura həyətidir. Kürsülü evdir. Baxaq zirzəmisinə. Hündür zirzəmisi var. Kombi aparatı bu hissədə quraşdırılacaq. Bura dəhlizidir. Sanitar qovşağına baxaq. Bura bir yataq otağı. İkinci yataq otağı. Üçüncü yataq otağı. Evin ilkin qiyməti təyin olunub 83 min manat. Real alıcı olsa qiymətdə endirim olacaq. Bura qonaq otağıdır. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Bura mətbəxidir. Əgər sizin də satışda maşınınız varsa, bizə müraciət edin. Qısa zamanda satışa kömək edək. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, bu qədər.